O vaxt Yerusəlimdə Şimeon adlı bir adam var idi. O, salih və mömin idi. İsrailə təsəlli veriləcəyini gözləyirdi və müqəddəs ruh onun üzərində idi. Müqəddəs ruh ona əvvəlcədən açıqlamışdı ki, o, Rəbbin Məsihini görməyincə ölməyəcək. Beləliklə, Şimeon ruhdan ilham alıb məbədə gəldi. Körpənin ata-anası qanunda qoyulan adətə əməl etmək üçün körpə İsa'nı məbədə gətirəndə, Şimeon körpəni qucağına götürdü və Allaha alqış edərək belə dedi. Ey pərvərdigar, indi sənin sözünə görə mən, sənin qulun arxayın ölə bilərəm. Çünki bütün xalqların gözləri önündə hazırladığım xilası, millətlərə aşkar edən nuru, xalqın İsrail üçün də izzəti öz gözlərimlə gördüm. Körpənin ata-anası onun barəsində deyilən sözlərə görə heyrətə gəldi. Şimeon onlara xeyir-dua verib, körpənin anası Məryəmə belə dedi. Bu körpə İsraildə bir çox adamın yıxılmasının, ya ucalmasının səbəbkarı və insanların dədd etdiyi bir əlamət olmaq üçün təyin olunub. Sənin köksünə isə sanki qılınc saplanacaq. Bütün bunlar bir çoxlarının qəlbindəki fikirlərin aşkara çıxması üçün olacaq.